قل الله أعبد مخلصا له ديني. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. اللهم صل وسلم وبارك على نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي اما بعد. Aziz qardaşlar, ilk öncə Allah həm dedik ki, Allah Azze və Cəllə bizləri yenə onu zikr etməyi, onun dinini öyrənməyə müvəffəq eləyib. Və bu məclislər Allah qatında ən şərəfli məclislərdir. Çünki bu məclislərdə Allah və Rəsulu onun dini öyrədilir. Bu məclisləri mələklər əhatə eləyir. Və bu məclislərdə Allah Azze və Cəllə bu məclislərə səkinət indirər, rəhməti nazil eləyər. Və öz qatında burada olanları zikr eləyər. Bu da onu göstərir ki, məclis ən şərəfli məclislərdəndir. Allahdan istəyirəm ki, Allah Azze və Cəllə məclislərimizin hər birini şərəfli məclislərdən eləsin. Şər məclislərdən və əhlindən qorusun. Daha sonra qardaşlar, qısa bir tövsiyə edeyim inşallah. Bizim Allahın bizə verdiyi nemətlər olduqca çoxdur. İstər dünyavi nemətlər olsun, istər ahirətlə bağlı olan nemətlər olsun. Lakin yadda saxlayın ki və bilin ki, bizə verilmiş ən böyük iki nemət var. Bu neməti həyatda heç bir şey dəyişmək olmaz. O da tövhid və sünnət nemətidir. Allah Əzzə və Cəllə bizləri həm tövhid əhli eləyib, həm sünnə əhli eləyib. Vallahi bu insanlara verilmiş ən böyük iki nemət, bundan o tərəf ola bilməz. Çünki Allah Əzzə və Cəllə Quran-ı Kərimdə buyurur ki, Habilin sözünü gətirir. Habil deyir ki, qala innallaha la yetaqabbalu innama yetaqabbalu Allahu minal muttaqin. Allah Əzzə və Cəllə ayədə gəlir ki, Allah Taala Habil deyir ki, Allah ancaq müttəqilərdən qəbul eləyər. Müttəqilərdən. Kimlərdir? Yəni əməldə hər ikisi əməllə Allah'a yaxınlaşırlar, qurban kəsirlər. Lakin Allah Taala onlardan kimin qurbanını qəbul eləyir? Habillə Qabildə, Habilin. Və Habil deyir ki, o vaxt Allah onun qurbanını qəbul eləyənə deyir ki, innəmə yətəqabbalallahu minəl muttaqin. Həqiqətən Allah Taala ancaq müttəqilərdən qəbul eləyər. Onlar kimlərdir? Onlar əməldə müttəqi kimdir? Nə deməkdir? Əməldə müttəqi ixlasla və sünnəyə muvafiq şəkildə etməkdir. Kimin ki əməlində ixlas və sünnəti varsa, sünnəyə tabiçilik var, deməli o əməlində müttəqi şəxslərdəndir. Və Allah Azze və Cəllə ancaq bu əhlindən qəbul edər. İxlas əhlindən. Onlar kimdir? Tövhid əhli. Və həmçinin müttəqilərdə, sünnət əhlindən. Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsinə tabi olanlardan. Və sən Quran-ı Kərimə nəzər salsan, görərsən ki, həqiqətən də elə bütün ibadətlərin elə iki şərti də budur. İxlas və Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsinə tabiçilik. Əgər əməldə bu ikisindən heç bir, hər hansı biri olmazsa, əməl qəbul deyil. Demək, tövhid də sünnəyə müvafiq olmaq da, Peyğəmbərə tabi olmaq da bizə verilmiş ən böyük nemətlərdən biridir. Və bu iki şeydə həyat vardır. Allah Azze və Cəllə Quran-ı Kərimdə buyurur ki, Ya eyyuhəlləzinə əmənu stəcibu lilləhi və lirrasuli idə dəəkum limə yuhyikum. Deyir, Peyğəmbər sizə həyat verən şeyi çağırdığı zaman Allaha və Rəsuluna icabət edin. Deməli, Allah və Rəsulunun çağırışında həyat var. Deməli, tövhiddə və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsində həyat var. Tövhidsiz, sünnəsiz həyat, həyat ola bilməz, qardaşlar. Həqiqi həyat, tövhid və sünnət üzərində qurulmuş həyatdır. Bir insan həyatında bu ikisindən biri və hər hansı biri və heç biri olmazsa, deməli onun həyatı həqiqi şəkildə doğru həyat deyil. Həyat verən şey nədir? Tövhid və sünnədir. Və Allah həmd olsun ki, Allah Əzzə və Cəllə bizi bu iki böyük nemətə müvəffəq eləyib. Bu iki nemət də insanlara verilmiş ən böyük nemət olub, dediyim ki, böyük nemətdir. Və bütün xoşbəxtliyin də, səadətin də əsli bu iki nemətləndir. Çünki nə qədər insanlar var, görürsən ki, İslamı iddia edir, lakin ya tövhidlərində xələl var, ya sünnə tabiçilərində xələl var. Tövhid olmayandan sonra o əməlin ona bir faydası olmayacaq. Allah Azze və Cəllənin tövhidsiz əmələ ehtiyac yoxdur.
Necə ki, hədislərin birinə gəlir. Allah Azze və Celle buyurur ki, kim ki mənim üçün etdiyi əməldə mənə şərik qoşarsa, getsin o əməli mükafatını məni kimə şərik qoşub ondan istəsin. Çünki mən deyir, şəriklər səhəsində şirkə ehtiyacı olmayan birisiyəm. Allah Azze və Celle şirkə ehtiyacı yoxdur. Hər hansı bir əməldə şərikin olmağına ehtiyacı yoxdur. Kim ki əməlində Allahla yanaşı başqasına ibadət edibsə, getsin qiyamət günü mükafatını həm ona şərik qoşdularına istəsin. Ona mükafat verməyə qadirdir, əlbəttə qadir deyil, qardaş. Deməli, tövhid insanın əməlini qoruyur. Və tövhid əhli, birinci gən tövhiddən danışaq, qısa sonra müsünləyə keçərik. Tövhid əhli ən xoşbəxt insanlardır, qardaşlar. Birinci əməllər heç vazay olmaz. Madam ki, o əməldə Allah heç kəsə şərik qoşmayıblar, qardaşlar, tövhid əhlinin əməlləri daima qorunacaq və qiyamət günü mükafatını görəcəklər. Tövhid əhli nə qədər günahlarla gəlirsə gəlsinlər, Allah Əzzə və Cəllə onların günahlarını bağışlayacaq, ta ki, ona heç bir şey şərik qoşmadıqca. Bu, vallahi, tövhid əhlinə verilmiş böyük bir müjdədir. Arxayınlaşmaq lazım deyil, lakin böyük bir müjdədir. Bəzi adamlar eşitləndə bu cür ayə hədisləri arxayınlaşır, əməllərdən qırılırlar, salih əməllər. Deyir ki, tövhid əhliyəm, Allah günahlarını bağışlayacaq. Yox, arxayınlaşmaq lazım deyil. Lakin sənə müjdə olsun ki, qardaş, tövhid əhlinin günahları dağlar qədər olsa da, samaya qədər də çatsa, Allah Əzzə və Cəllə bağışlayacaq. Necə Qüdsə hədisə gəlir ki, deyir, ey İbn Adəm, ey Adəm övladı, əgər deyirsən mənə yer dolu günahlarla gəlsən və mənə heç kəsə şərik qoşmasan, mən sənin qarşıva yer dolu məğfirətlə gələrəm. Məgər bu tövhid əhlinə verilmiş müjdə deyil, qardaş. Bu qədər günahlarla gəlir, lakin Allah heç kəsə şərik qoşmadığına görə Allah Əzzə və Cəllə onu bağışlayacaq. Bu tövhid əhlinə verilmiş ən böyük nemətlərdən, müjdələrdən biridir. Tövhid əhlindən qeyrisən bu şey yoxdur. Tövhid əhliyə verilmiş ən böyük nemətlərdən, müjdələrdən biri Peyğəmbər sallallahu aleyhi və səlləmin şəfaəti nail olmaqdır. Qiyamət günü hər birimiz o şəfaəti istəyəcək. Lakin ən xoşbəxt insan kimdir o şəfaətə nail olan? Necə hədisdə gəlir, Əbu Hüreyrənin hədisində Allah Rəsulu deyir ki, qiyamət günü mənim şəfaətimə nail olan ən xoşbəxt insan odur ki, xalis qəlblə la ilahə illallah deyir. İxlaslı şəkildə deyir la ilahə illallah. Heç bir şeyi Allah şərik qoşmaz, nə əməlində, nə sözündə xalis qəlblə deyir. Məgər bu tövhid əhlinə verilmiş böyük bir müjdə deyilmi, qardaş? Lakin arxayınlaşmaq lazım deyil. Yenə əməllərə davam eləmək lazımdır. Allah Əzzə və Cəllə tövhid əhlinə yardım etməyə söz verib. Necə ki, ayədə gəlir, وَعَدَ اللَّهُ الَّذِينَ آمَنُوا مِنْكُمْ وَعَمِلُوا الصَّالِحَاتِ لَيَسْتَخْلِفَنَّكُمْ Necə idi? فِي الْأَرْضِ كَمَا اسْتَخْلَفَ الَّذِينَ مِنْ قَبْلِهِمْ وَلَيُمَكِّنَنَّ لَهُمْ دِينَهُمُ الَّذِي ارْتَضَى لَهُمْ وَلَيُبَدِّلَنَّهُمْ مِنْ بَعْدِ خَوْفِهِمْ أَمْنًا يَعْبُدُونَنِي لَا يُشْرِكُونَ بِي شَيْئًا Allah Azze ve Celle deyir ki, sizdən əvvəlkilər, Allah Azze vəd elədi ki, sizdən kim iman gətirib, salih əməl eləyərsə, əvvəlkiləri yeryüzündə varis etdiyi kimi sizlər də varislərdən eləyəcək. Sizin üçün seçdiyi dinini möhkəmlədəcək. Qorxmaqdan sonra sizin üçün əminlik verəcək. Bunu kimlər üçündür? Mənə deyir, ibadət edirlər və heç kəsi mənə şərik qoşmurlar. Bax, bu insanlara Allah Əzzə və Cəllə öz dinini yardım eləyəcək. Dinlərini möhkəmləndirəcək, onları yer üzrünün varislərindən eləyəcək. Və qorxudan sonra onlara əminəmanlıq verəcək. İstər bu dünyada olsun, istər axirət günü olsun. Məgər bu tövhid əhli üçün verilmiş müjdə deyil, qardaş. Tövhid əhli olmayan üçün belə şey yoxdur. Kim tövhid uzaq olan insanlar həmişə qəlbləri qorxu içində olar. Heç vaxt onlara yardım olunmaz. Görürsən, dara düşəndə də özləri qəlbləri başqalarına pənah aparırlar. Necə bunu biz həyatımızda, ətrafımızda görürük. Dara düşəndə ya falçı yanına gedirlər, ya pirlərə, ocaqlara gedirlər. Heç biri əlini açıb bir dəfə də olsa Allaha dua eləyib, ya Rab, mənə gəldin bu müsibəti məndən uzaqlaşdır. Çünki qəlblərinə tövhid olmadığına görə, qəlbləri başqa şey bağlandığına görə Allahdan qeyrisinə pənah aparırlar. Həmişə də qorxu içərisindədirlər ki, birdən nəsə başına müsibət gələr, əllərində malları, mülkləri gəlir, lakin tövhid əhli həmişə rahat. Həm bu dünyada və həm axirətdə əmin olacaqlar. Bu da ancaq tövhid əhlinə verilmiş ən böyük müjdələrdən biridir. Və hədisdə gəlir ki, Muaz ibn Cəbəlin hədisi, məşhur hədis bilirsiniz. Allah Rəsulü sallallahu aleyhi və səlləm deyir ki, ey Muaz, ətədri mə haqqullahi aləl ibəd və haqqul ibədi aləllah. Ey Muaz, sən Allahın qulları üzərində olan haqqını və qulların da Allah üzərində olan haqqlarını bilirsənmi? Muaz deyir ki, Allah və Rəsuluhu ələm. Allah və Rəsulu daha yaxşı bilir. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki,
Allahın qullar üzərində onun haqqı odur ki, ona ibadət edib heç kəs ona şərik qoşmasınlar. Bu Allahın bizim üzərində o haqlarıdır. Deyir, yaxşı bəs qulların Allah üzərində olan haqqı nədir? Deyir, Allah və Rasul daha yaxşı bilir, deyir ki, qulların da Allah üzərində olan haqqıdır ki, ona şərik qoşmayanlar əzab verməməsidir. Məncə bu tövhid əhli üçün müjdə deyil, lakin arxalanlaşmaq lazım deyil. Və Muaz ibn Cəbəl deyir ki, əgər mən deyir, elmin gizlənməsindən qorxmasaydım deyir, yəni bunu bildirməzdim. Yəni insanlar arxalanlaşa bilər, əməllərdən qırıla bilərlər, günahlarda davamiyyətli ola bilərlər, tövhid əhliyəm deyib zəifləyə bilərlər. Lakin bu müjdə olmanın yanaşı heç kəs gərək bizim heç birimizi zəiflətməsin. Bəli, tövhid əhli üçün böyük nemətlər var. Böyük sevinclər var. Lakin bununla yanaşı əməldən geri qalmaq lazım deyil. Bax, tövhid də dediyim kimi qardaş ən böyük nemətlərdən biridir. Və tövhid əhlinin dostluğu da həm bu dünyada, həm axirətdə davamiyyətlidir və əbədi olacaq. Əl-əxillə yevmə izin bə'duhum li bə'din əduh illəl muttəqin. O gün, yəni qiyamət günü bütün dostlar bir-birinə düşmən olacaqlar. Kimlərdən başqa? Müttəqilərdən başqa. Müttəqilər kimlərdir? Dedik, əməlində tövhid və sünnə olan kəslər. Müttəqilər onlar da Allahdan qorxub, Allahın vacib etdiyi əmrlər yerinə yetirib haramlarına çəkinənlərdir. Tövhid əhli, sünnət əhli. Onların dostluğundan başqa heç kəsin dostluğu qiyamət günü fayda verməyəcək. Görürsən, dostluq qırıldı. Bağlar qırıldı. Bu dünyada bir yerdə olsalar da belə, lakin qiyamət günü aralarında heç bir bağlılıq olmayacaq. Lakin kimlərdən başqa? Tövhid əhlindən başqa. Müttəqilərdən başqa. Sünnət əhlindən başqa. Onların dostluğu həm bu dünyada davamiyyətlidir, həm qiyamət günü davamiyyətli olacaq. O bağlar qırılmayacaq. Aralarında olan o bağlar qırılmayacaq. Çünki nə o hansı bağlılıqdır? İman bağlılığıdır, tövhid, sünnət bağlılığıdır. Bu aralarında isə qırılmayacaq. Lakin tövhiddən kənar olan insanlar görürsən ki, bu dünyada əməl etsələr də Allah əzizcə onların əməllərini qiyamət günü qəbul eləməyəcək. Çünki əməldə şirk varsa Allahın əmələ ehtiyacı varmı qardaş? Əlbəttə yoxdur. Bu əməllər puç olub, sovurmuş, toz dənəciklərinə çevriləcək qiyamət günü. Nə qədər əməl böyük olursa olsun. وَقَدِمْنَا إِلَى مَا عَمِلُوا مِنْ عَمَلٍ فَجَعَلْنَاهُ هَبَاءً مَنْثُورًا Biz onların əməllərinə doğru baxdı və onları sovrulmuş toz dənəciklərinə çevirdik. Niyə? Çünki əməldə şirk var. Allah Azze ve Celle belə əməli qəbul eləməz. Allah Azze ve Celle özü ilə şərikə arası olan əməli heç vaxt qəbul etməz. Çünki Allah Azze ve Celle heç bir şərikə ehtiyacı yoxdur. Bizə hədisə gəldi, Qudsi hədisdə ki, Allah Azze ve Celle dedi ki, kim ki mənə etdiyi əməldə, mənim üçün etdiyi əməldə, yəni zənn edir ki, mən Allah çəkirəm. Lakin əməldə deyir, məni şərik qoşa, getsin deyir ki, mən şərik qoşub mükafatını ondan istəsin. O da ona o mükafatı verməyə qadir deyil. Deməli, riyadır, şirkdir, bunlar əməlləri batil edir. Və qiyamət günündə onlar heç bir şey görməyəcəklər. O əməllər nə boyda olursa olsun. Dağlar boyda sahablarla gəlsin. Lakin əgər əməldə Allah şərik qoşubsa, tövhiddən kənar insan əməlləri sövrülmüş toz dənəciyinə seviləcək. Lakin tövhid əhlinin əməlləri qorunub saxlanılır. Allah Azze ve Celle onların əməlini qoruyur və yeri gələndə əzəmətlərini dağlar boyda edir. Əsas nədir? Əsas ixlası güclü olsun, niyyəti güclü olsun. Baxın, Bitaqa hədisi hamımız bilirsiniz. 99 kitab günahla gəlir. Lakin bir dənə salih əməl olur. O da nədir? Lə iləh illə kəlməsi. Deyir ki, bugün mən həlak oldum. Allah Azze ve Celle deyir ki, bugün heç kəsə zülm olunmayacaq. Bir əməli lə iləh illə qoyulur tərəzin bir gözünə. 99 kitab günah. O da kitabların birinə boydadır. Göz görən məsafədə. Tərəzin bir gözünə qoyulur. Hansı ağır gəlir? Tövhid kəlməsi. Görürsən, Allah Azze ve Celle əməl necə əzəmətli elədi. Bir əməl olsa da bir, lakin əzəmətlidir, o bir əməllərdən, günahlardan üstün gəldi tərəzidə. Ona görə əsas əməllərin çoxluğu deyil, əsas əməlin ağır gəlməsidir. Ola bilər, necə ki, hədis əsərlərdə gəlir, deyir, ola bilər ki, kiçik bir əməldir, niyyət onu böyük bir əməl edib, böyük bir savaba çevirir. Ola bilər ki, böyük bir əməldir, lakin niyyətin səbəbi ilə balaca bir şey olub. İnsan ola bilər ki, kiçik bir əməl eləsin, lakin o cür ixlas eləsin ki, Allah Əzizə Hoca qiyamət günü dağlar boyda eləsin. Lakin insan ola bilər ki, böyük bir əməllə gələr, lakin niyyətində biraz qarışıqlıq olsa, əməl balaca bir şey olacaq. Və tərəzidə də əsas ölçün əməllərin çoxluğu yox, əsas əməllərin ağırlığıdır. Və sən Quran sünnə nəzərə getsən, görərsən ki, tərəzisi çox gələnlər gəlmir, tərəzisi ağır gələnlər gəlir. Ola bilər bir əməl olsun, lakin ağır gəlsin. Yüz əməli müqayisədə. Və bu da tövhid əhli üçün verilmiş ən böyük nemətlərdəndir ki, onların əməllərini Allah Əzizə və Cəllə əzəmətli edir, böyük edir. Bu da tövhiddən başqası üçün verilmir. Həmçinin sünnə neməti, Peyğəmbər sallallahu aleyhi və səlləm sünnəsinə tabi olmaq, bu Allahın və Rasulun bizə olan əmridir. Nə qədər ayələr var, Allah Əzzə və Cəllə buyurur ki, Yə yuhəlləzinə əmənu atiullahə və atiur rasul və ulul əmri minkum, ey iman gətirənlər, Allaha itaət edin, Rəsuluna və özünün əmri sahiblərinə itaət edin.
فَاِنْ تَنَازَعْتُمْ ف۪ي شَيْءٍ فَرُدُّوهِ اِلَى اللّٰهِ وَالرَّسُولِ Aranızda bir ihtilaf baş verirse onu kime qaytarın? Allah Resulüne qaytarın. Demedi, gedin məzhəblərə qaytarın, kimlərə, şəxslərə qaytarın, nəyə qaxır? Allah'a ve Resuluna, Allah'ın kitabına ve Peygamberin sünnəsindən qaytarın. Belə ayələr olduğu da çoxdur. Ve Peygamber sallallahu aleyhi ve sellem sünnəsi müxalif olmaq da əməlin zay olmasına səbəb ola bilər. Əgər əməldə müxaliflik varsa, əməldə bidət varsa Allah o cür əməli də qəbul eləməz. Niyə? İnnəmə yətəqəbbəlullahu minəl müttəqin. Bu ayəyə görə. Çünki Allah müttəqilərdən qəbul eləyər. O müttəqilər əməldə müttəqi kimdir? Əməlində tövhid, ixlas və sünnə olan. Əməldə bidət varsa Allah əməli qəbul edər, əsla qəbul eləməz. Nə qədər ixlas eləsə də belə. Çünki hədisdə gəlir ki, mən amilə əmələn, leysə aleyhi əmruna fəhvarad. Kim bir əməl eləyərsə, o əmələ bizim işimiz üzərində olmazsa, bizim əmrimiz üzərində olmazsa, əməl ondan qəbul olmaz, ona rədd olunar. Ona görə ayə bax, فَمَنْ كَانَ يَرْجُوا لِقَى رَبِّهِ فَلْيَعْمَلْ عَمَلًا صَالِحًا وَلَا يُشْرِقْ بِعْبَادَةِ رَبِّهِ اَحَدًا Kəfrasın axırıncı ayəsidir. Kim Allahla görüşəcək günü ümid edirsə, salih əməl işləsin, Allah heç bir şərk qoşmasın ibadətlərindir. Orada salih əməl nədir? Təfsirdə gəlir ki, sünnədir. Peyğəmbər sallallahu aleyhi ve sellem sünnəsinə tabiçilik. İkinci tərəfdə ki, tövhiddir. Şirkin əksi olan tövhid. Deməli, Allahla ümid, görüşmə ümid bəsləyənlər bu kişi ilə gəlsin Allahın qarşısına. Tövhidlə və sünnə ilə. Əgər tövhidlə, sünnə ilə gəlməyəcəksə, o əməlin onun heç bir faydası yoxdur. Çünki Allah Azizə Cəllə nə tövhidsiz əməli, nə sünnətsiz əməli qəbul eləməz. Və bu da bizə nəyə göstərir? Bu bizə tövhidin və sünnənin nə qədər böyük bir nemət olduğunu göstərir. Və bunun iki nemətin də qədrini bilmək lazımdır. Çünki bu iki nemətdə həyat vardır. Allah Subhanahu wa Taala və onun peyğəmbəri bu iki şeyə çağırıb. Və sünnələrdə də gəlir ki, Allah Rəsulü deyir ki, "Aleykum bis-sunnati aleykum bis-sunnati və sünnəti xulafə-r-rəşid-el-mehdiyyin. Addu aleyha bin-nawajis." Deyir, sizə öz sünnətimi və xəlifə-i rəşidələrin hidayət üzərində olan xəlifə üçün sünnətini qoyub gedirəm. Bu kişiyə tabi olun, deyir Allah Rəsulü. Deməli, Peyğəmbər sallallahu aleyhi ve sellem sünnəsə tabi olmaqda həyat var. Sünnəyə tabi olmaz, əməl qəbul olmaz. Kim olursa olsun və nə əməl sahibi olursa olsun. Fərq etməz. Heç Allah, Peyğəmbər sallallahu aleyhi ve sellem sünnəsi müxalif olan sahabədən belə əməlini qəbul eləmədi. Halbuki sahabə idi. Məşhur hədisi bilirsiniz. Qurban bayramından qabaq öz keçisini kəsir, qurbanı, qoyunu kəsir daha doğrusu. Lakin namazdan qabaq kəsir. Namazdan qabaq qurban kəsmək olar? Olmaz. Sünnəyə müxalifdir. Sahabədir, niyyəti gözəl idi. Şək yoxdur. Biz sahabələrin niyyətinə şək edə bilmərik. İxlaslı idi. Hamını salih əməldə qabaqlamaq istəyir. Lakin Peyğəmbər sallallahu aleyhi ve sellem onun kəsdiyi qurbanı adlandırdı. Bir ət, adi bir ətdir sənin kəsdiyi. Görürsən, sünnəsinə uyğun olmadığına görə deyir ki, sən bu əməli qəbul edə bilmərəm. Deməli, kim olursa olsun eləyən, əməl edən insan, kim olursa olsun, nə əməl sahibi olursa olsun, yaxşı niyyətlə etsə də belə, deyir ki, qardaşım, tövhidin sünnətə müxalif olduğuna görə əməlin səhih deyil. Ona görə bəzi insanlar var, görürsən ki, deyir namaz qılanda və ya nəsə ibadətində ki, Allah bilənməz, Allah istəyə qəbul etsə qəbul eləməz. Doğrusunu deyir, Allah bilir. Söz yox, hər şey kamil doğru şəkildə bilən Allah Azze və Celle. Lakin Allah Azze və Celle hər bir şeyi Quran və sünnədə bəyan edibsə, bəzi adamlar deməli ki, yox, indi duaları qəbul edən Allahdır, namazları qəbul edən Allahdır, indi Allah hansını istəyir, onu qəbul edib. Bunu arxayanlaşmaq lazım deyil. Quran və sünnə bizə hər şeyi bəyan edib və hər kəsin üzərinə vacibdir ki, axtarsın, haqqı axtarsın. Və haqqı axtarmaqda da söz yox ki, dua etmək lazımdır, Allaha sığınmaq lazımdır, nəfsə, havaya, məzhəbə, nə bilim, təəssüf keçir eləmək olmaz, şəxslərə uymaq olmaz. Quran və sünnəyə tabi ol, araşdır, axtar, dua et, Allah Azze və Cəllə ona tərəf gələnləri heç vaxt özünə uzaqlaşdırmaz. Əgər insan ixlaslıdırsa, səmimidirsə, sadiqdirsə, Allah Azze və Cəllə onu özünə yaxın edir. Və sünnəyə də dediyim kimi tabi olmaq da hər birimizə vacib olan əməldir və sünnəyə müxalif olmaq olmaz. Kim sünnəyə müxalif olarsa, əməli ondan qəbul olunmaz, etdiyi əməlində. Sünnəyə müxalifdirsə, Allah Azze və Cəllə ondan bu əməli qəbul etməz. Necə hədis ayədə gəlir ki, فَلْيَحْذَرِ الَّذِينَ يُخَالِفُونَ عَنْ عَمْرِهِ اَنْ تُصِيبَهُمْ فِتْنَةٌ اَوْ يُصِيبَهُمْ عَذَابٌ أَلِيمٌ Bu ayə çox şiddətli bir ayədir. Ayədə deyir ki, Allah Azze və Cəllə deyir ki, onun əmrinə müxalif olanlar, yəni Peyğəmbərinin əmrinə, sünnəsinə müxalif olanlar, düçar olacaqları fitnədən və başlarına gələcək müsibətdən özlərini həzər etsinlər. Bir insan əgər sünnəyə müxalifliyi davam edəcəksə, başına fitnə gələ bilər.
fitnələrə məruz qala bilər. Başına böyük müsibətlər gələ bilər. Orada fitnələr nədir? Təfsir deyir ki, fitnələr qəlbinə şirkin, nifaqın, küfrün bir dəfə düşməsidir. Müsibətlər nədir? Müsibətlər ölümün gəlməsi və s. dünyada. Ona görə sünnəyə müxalif olmaq olmaz. İnsan nə qədər sünnəyə müxalifə davam edərsə, qorxsun ki, fitnələrə məruz qala bilər. Qəlbinə nifaq düşər, küfür düşər, şirk, bidət düşər. Başına müsibətlər gələr ölümlə, mal itkisi ilə və s. Və hamısı nəyə göstərir? Sünnəyə müxalifliyin pis aqibətini. Ona görə hər bir kəs ixtilaf etdiyi zaman haqqı hara axtarmalı, Quran və sünnədə axtarmalıdır və ixtilaflar Quran sünnəyə qaytarılmalıdır. Və bu da sünnənin nə qədər mühüm olduğunu göstərir. Çünki din iki şeydən ibarətdir. Tövhid və sünnə. Tövhid əhli olub sünnəyə müxalif olan üçün demək olmaz ki, bu əhli sünnət üzərindədir. Və yaxud da ki, sünnəyə müvafiq, lakin tövhidi yoxdur. Deyir ki, yəni batil üzərindəsən. Madam ki, əməlində tövhid yoxsa, ixlas yoxsa əməlində, şirklə, riyakarlıqla əməl edirsənsə, nə qədər istəyirsən özü sünnəyə nisbət elə, əməl səndən qəbul olunmayacaq. Bu iki nemət bizə verilmiş ən böyük nemətlərdir. Allah həmd olsun ki, Allah əzizcə bu nemətləri bizə verib və bizə buna müvəffəq eləyib. Və bu nemətlərə görə çoxlu həmd sənalar etmək lazım, çoxlu şükür etmək lazımdır. Bu nemətlər bizdən nə vaxt gedə bilər? Arxa çevirsək, üz çevirsək, Allahın əmrlərinə məhəl qoymasaq, Peyğəmbərin əmrlərinə məhəl qoymasaq, qadağlara məhəl qoymasaq, vallahi bu nemət hər birimiz əlindən gedə bilər. Bax, bəlkə bugün tövhid əhlisən, bugün dərs verirsən, bugün dərslərdə iştirak edirsən, asi olarıqsa, üst çeviririksə, Quran sünnədən nəfsimizi özümüzə ilah seçəriksə, Allah əzizcə bu neməti bizim əlimizdə ala bilər. Onun üçün müxaliflik həmişə problem yaradır, həmişə. Biz ayədə dediyimiz kimi, başlarına böyük bir müsibət gələr, fitnələrə məruz qalırlar. Niyə görə? Peyğəmbər sallallarsa əmrə müxalif olduqlarına görə. Onun üçün müxaliflik ixtilaf heç vaxt xeyir gətirməyib, həmişə şərdir. Allah əzizcə bizi şər əhlindən, ixtilaflardan qorusun. Allah əzizcə bizi həmişə tövhid və sünnət üzərində eləsin. Bu qısa bir xatırlatmayı deyim. Bizim üçün faydalı olsun. Allah Azze ve Celle bizi daima tövhid ve sünnet üzerinde isim ve canımızı da budur müvahid kimi ve ehl-i sünnet olarak canımızı alsın. Ve kıyamet günü bizi üzü ağ bendelerine etsin. O meşhur ayette, Ali İmran'da gelen ayelerde üzü ağ olan bendeler. Orada gelir ki tefsirinde İbn Abbas deyir ki bunlar ehl-i sünnet ve cemaattir. Kim gelmek ki Allah'ın karşı üzü ağ bende kim gelmek istiyse sünneden mühkem yapışsın. Ama üzü qara bendeler kimler deyir ki onlar bazı insanlar üzü qara gelecekler. Onlar da bidət ehlinizde tefsirde gelir. Onun qiyamət günü üzü ağ bəndələrin olmaq istəyirsənsə Quran və sünnədə möhkəm yapış. Allah əzəcə bizi bu cür yaşatsın və bu cür canımızı alsın. Subhanəkə Allahümmə və bihamdik əşhədu ən la iləhə illə ənt əstəğfiruka və atubu iləyik. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم